Navruz, baharı, ay baharı. Yazıq, yazıq, fırlanırıq bazarı. 15-ə qoz ləpəsi, ay ləpəsi. 3 manata qaxın bircə giləsi. Sosial şəbəkələrdə İbrahim Xudayi adlı vətəndaş ölkədə gedən bahalaşmanı özünə məxsus və satirik şəkildə tənqid edərək öz fikirlərini bildirir. Onu da qeyd etmək istərdik ki, İbrahim Xudayi adlı Facebook istifadəçisi hər zaman bu cür özünə məxsus və satirik tənqidi videolarla sakinlər arasında maraqla izlənilir. Həmin görüntüləri sizlərə təqdim edirik. Navruz, Navruz, baharı, ay baharı. Yazıq, yazıq, fırlanırıq bazarı. 15-ə qoz ləpəsi, ay ləpəsi. 3 manata qaxın bircə giləsi. 10 manata qoyun əti, ay qoyun əti. Yarım kiloyla doydurun külfəti. Meyvə satanlar çığırır müştəri. Ən ucuzundan satıram, gəl bəri. Al hərəsindən çalış 3-4 cilə, onu da qoyarsan papağa zəmbilə. Püstə inab fındıq ot tutub yanır, pulun yoxdur uşaqlar ardan qanır. Əsas odur ki, süfrədə xonça olsun, sönsün işıq, xonçamız ancaq olsun. Maaşımızın yarısı getdi kütə, yarısı da kreditə, ay kreditə. Tək sən edirsən indi bayram kosa, bayram günü verdi sərəncam kosa. Soymalıyıq bu xalqı, ay bu xalqı, əriməlidir milləti bu xalqı. Dayanmadan cərimələr, ay cərimələr, yol qayısından da gəlir zərbələr. Məsafə saxla gedəndə tonqala, səsbi birdən çıxardarsan ay bala. Kosa bir oyun eylər, adamı qoyun eylər, yığar bayram xonçasın, keçəlin toyun eylər.